Müdafiə Nazirliyinin İnformasiya Mərkəzi cəbhədəki son durumla bağlı mətbuat konferansı keçirib. Mətbuat xidmətinin rəhbəri bildirib ki, işğal olunmuş torpaqlarımızın azad olunması uğrunda Azərbaycan ordusunun apardığı gərgin döyüşlər davam edir. Sentyabrın 27-sindən bugün səhər saatlarına dək düşmənin 2300 nəfərə dək canlı qüvvəsi məhv edilib və yaralanıb. 130-a dək tank və digər zirehli texnikası, 200-dən artıq artilleriya, yaylım ateşli raket sistemleri, mina atan, 25-ə dək hava hücumundan müdafiə vasitələri, 6 komanda idarə etmə və komanda müşahidə məntəqələri, 5 silah sursat ambarı, 50-yə dək tank əleyhinə vasitələr, 55-ə dək avtomobil texnikası məhv edilib və sıradan çıxarılıb. Dünən gedən döyüşlər ərzində Xocavənd rayonunun Şuşa kənd ərazisində düşmənin bir S-300 Zenit raket qurğusu sıradan çıxarılıb. İtirilmiş mövqeleri geri qaytarmaq üçün Madagiz istiqamətinə əlavə qüvvələr cəmləşdirən düşmən sentyabrın 30-u səhər saatlarından başlayaraq hücuma cəhd göstərib. Düşmənin bu fəaliyyətinin qarşısı alınır və onun müqavimətinin qırılması məqsədi ilə qoşunlarımız tərəfindən əks həmli əməliyyatı keçirilir. Təkcə bugün Azərbaycan ordusunun bölmələri tərəfindən saat 17:30-a dək düşmənin 2 ədəd olsa AKM Zenit raket kompleksinin döyüş maşını, 1 ədəd BM-21 Uraqan yaylım ateşli reaktiv sistemi, 4 ədəd BM-21 Qrad yaylım ateşli reaktiv sistemi, 4 ədəd D-20 haubitsa topu, 16 ədəd tank, 1 ədəd piyadanın döyüş maşını və şəxsi heyətlə 2 ədəd yük maşını məhv edilib və sıradan çıxarılıb. Hazırda bütün cəbhə boyu hərbi əməliyyatlar davam edir.